Para bağışlamışsın ha? Hesab eləyirəm ki, bu uji son məqamdır. Qaradan artıq rəng yoxdur. Bu millətin ya ölüm, ya qalım. Bunu eləyə bilmiriksə, mən Ali Başkomandana müraciət edirəm. Cənab Prezident, Cənab Ali Başkomandan, bizi bir qeyrət kimi yaşatmaqdansa, bir dəfəli məhv eləməyin boşludur. Bu lazımdır. Biz yaşamaq istəmirik. Xalqımızın qəhrəman oğlu kimi gəlmişik, onun içində yaşamaq istəyirik. Və istəyirik ki, siz də qəhrəman kimi bu tarixə düşəsiniz. Bu millətə qəhrəmanlıq, oğulluq elədiyiniz kimi, Ali Başkomandanlıq elədiyiniz kimi, yəni mən rəhməti Heydər Əliyevin oğulluğu kimi deyirəm, oğul kimi deyirəm. Elədiyiniz kimi qəhrəmanı da olun. Tarix yazın. 250 işğala son qoyun. Siz sinənizi verin qabağa, arxanızdayıq. Bütün siyasətçilərlə bilirsiniz ki, mən namizədlik vermişdim deputatlığa. Onu verməmişdən qabaq bütün siyasətçilərlə mən görüşmüşdüm. Başda da Qəmbərov isə, Hacıyev, nədir o? Arif Hacılı. Ondan sonra orada 2-3 nəfəri çıxmaq şərti ilə, adlarını deməyəcəm, bir İlham İsmail, bir də Əliyev. Razılaşdılar ki, bu milləti, bu dövləti, bu torpağı azad eləmək üçün Ali Başkomandanımız kömək eləmək lazımdır. Ali Başkomandanın topu var, topxanası var, pulu var, varı var, səlahiyyəti var, sərəncam verməyə gücü var, ətrafı var. Mən elə başa düşdüm, ətrafı amma halbuki sıfır imiş. Cənab Prezident, ətrafın arxeyin olma. Bizə arxeyin ol. Bizi kimi vətənpərvər insanlara arxeyin ol. Arxandayıq. Əmri ver. Sərəncam ver. Bu torpağı, bu milləti azad eləyək. Son qanımıza. Mən bir dəfə çıxışımda dedim ki, son əskərim də şəhid olana kimi mübarizəni davam elətdirəcəm. Sonra bir dostum, bizim cəmiyyətin sədri Yusuf Osuluddin bana düzəliş verdi. Dedi, yox. Və onu mən dəyişdim. Son erməni əskərini öldürənə kimi mübarizə aparacaq. Torpaqlarımız azad edəcək. Buna inanın, cənab prezident, qorxmaq lazımdır. Mən heç kimə dərs demirəm, dərs vermirəm. Və ürəyimdən gələn vətənpərvər bir hisslərimi bu günləri bölüşürəm Azərbaycan xalqı ilə. Döyüşən əskərlərim.